Həzrəti övladları evə gətirirlər. Evin kandarına bir müddət qalmış Əmir Əl-Möminin əleyhissalam buyurur ki, icazə verin öz ayağım üstündə özüm evə daxil olum ki, qızlarım məni bu halda görməsinlər. Atanın məxsusən qıza olan həssasiyyəti ayrı cür olar. Ki, qız uşağı atanın ismətidir, namusudur, qeyrətidir, izzətidir. Eyni zamanda da zərif çiçəyidir. Onun bir növ desək, pis olmağına hər ata dözməz. Əli əleyhissalam buyurur ki, qadın əl-mər'ətu reyhanətun və leysət bi qəhrəmanə. Qadın zərif çiçəkdir, cəsur döyüşçü deyil. Yəni ondan bir zərif çiçək kimi davranır. İndi Əli əleyhissalam öz evində olan qızlarına qarşı necə məhəbbət bəsləyirdi? Atalıq məhəbbəti necə idi? Bu heç kimdən müqayisə olunacaq deyil. Evə çatanda Həzrət buyurdu ki, icazə verin ayağım üstündə özüm evə daxil olun, ta qızlarım məni bu halda görüb narahat olmasınlar. Həzrət evə daxil oldu, onun üçün bir yataq sərdilər. Uzandı orada, həkim, təbib dəvət elədilər. Gəldi o yaraya baxdı, dedi ki, bu elə bir zərbədir ki, bu elə bir yaradır ki, heç kim bu yaradan sağalmaz. Allahın təqdiri yetişənə qədər bu insanın dəvası yoxdur. 3 gün Əli əleyhissalamın evi ağlaşma ilə, sızıltı ilə, o Həzrətin evinin dövrəsində cəm olan insanların ağlaşma səsləri ilə bir növ desək dövrələnir. Evində qızları, əhli əyalı, ailəsi, uşağı. Küçədə Küfənin əhli, yetim, kimsəsiz uşaqlar, onlara pənah olan, azuqə daşıyan imamlarına indi əllərində olanlarını gətiriblər ki, bizim imamımıza bəlkə bir çarə olar, bəlkə bir faydası olar. Həzrət Əmir Əl-Möminin əleyhissalam həmin o şəhadət yatağında olanda zəhərin şiddətindən Həzrət bir müddət huşu gedirdi. Yenidən özünə qaydanda ətrafa nəzər salırdı. Görürdü ki, oğlanları, qızları ətrafında göz yaşı tökür. Onlara təsəlli verirdi. Nigaran olmayın, mən cənnətə gedirəm, mən Peyğəmbərin yanına gedirəm, anabız Fatımənin yanına gedirəm. Özünüzə əziyyət eləməyin, ağlamayın. Bir dəfə Həzrət Əmir Əl-Möminin əleyhissalam gözünü açdı, gördü İmam Hüseyin əleyhissalam ağlayır. Həzrət buyurdu ki, la təbki, əntə şəhidi hədiqil ümməti Hüseyin. Sən ağlama, bu ümmətin şəhidi sənsin. Nə hikmətdir ki, Peyğəmbər dünyasını dəyişəndə İmam Hüseyin əleyhissalama baxır, bu sözü deyir. Xanım Zəhra dünyasını dəyişəndə İmam Hüseyin əleyhissalama baxır, bu sözü deyir. Qardaşı İmam Həsən özü zəhərin şiddətindən ciyərinin parçalarını teşdə qusduğu bir anda İmam Hüseynin ağladığını görəndə deyir ki, sənin günübə heç bir gün çatmaz, heç bir müsibət sənin müsibətbə çatmaz, sən ağlama. Eləcə də Əmir Əl-Möminin əleyhissalam ki, İmam Hüseyin əleyhissalamı ağlayan görəndə Həzrət buyurdu ki, bu ümmətin şəhidi sənsən, ağlama. Yəni ağlayanlar gərək sənə ağlasın, gərək sənə göz yaşı töksün. Ki, Əmir Əl-Möminin əleyhissalam şəhadət yatağında olanda ətrafında oğlanları idi, İmam Həsən, İmam Hüseyin əleyhissalam, Həzrəti Əbəlfəzəqa, qızları dövrəsində idi, əshabı o Həzrətin əhatəsində idi. Amma Seyyid-i Şühəda Kərbəla çölündə, o isti qumun üzərində, kimsəsiz halda, yaralı halda düşəndə, imdadına çatacaq heç bir kəs qalmamışdı. Bütün yar-ı ənsarı şəhadətə yetmişdi. Ta 6 aylıq körpəsindən 80-90 yaşında qoca səhabələrinə qədər qardaşları, bacısı uşaqları, öz uşaqları hamısı şəhadətə yetmişdi.
o xanımlar ki, o qızlar ki, Əli əleyhissalam onların qəlblərinin üzülməyinə razı deyildi. Həmin o xanımlar bir gün gəldi ki, İmam Hüseyn əleyhissalamı Kərbəla meydanında kimsəsiz, məlun qatilin ayağını o həzrətin sinəsi üzərinə qoyub, başını kəsməyə hazırlandığı halda gördülər. Təsəvvür edirsiniz, o halda Əmir-əl-Müminin əleyhissalam əgər görmüş olsaydı qəlbi nələr çəkərdi. O insan ki, razı deyil, qızı onun başının yarasını görsün. Həmin o qızı, xanım Zeynəb salamullahi əleyha, yanan çadırların, xeymələrin içərisindən uşaqları xilas etmək üçün xeymələrə tərəf qaçır, bir tərəfdən də hey gözü meydandadır ki, görəsən meydanda nələr baş verir. Bir dəfə o təllin üzərinə gələndə gördü ki, meydanda İmam Hüseyn əleyhissalam yıxılıb, məlun ayağını o həzrətin mübarək sinəsinin üzərinə qoyub və saçından tutub başını bədənindən ayırmağa hazırlaşır. Bir bacı qardaşını bu halda görsə, nə hala qalar? Fəryad eləyə, va Muhammədə, va Aliyyə, va Həsənə, va Hüseynə, va Cəfərə, va Həmzətə, Hada Hüseyn, ey Peyğəmbər, ey ata, ey ana, bu həmin o Hüseyndir ki, indi qətl olunur, öldürülürlər. İmam Hüseyn əleyhissalamın həmin olduğu yerə özünü fəryad eləyə çatdırır. O şəxs ki, Əli əleyhissalamın civarında izzətlə, hörmətlə, qardaşlarının civarında ömür boyu izzətlə, hörmətlə ömr eləyib, indi Kərbəla meydanında məlun, naməhrəm bir kəsin, naməhrəmlərin ona nəzər saldığı bir ortamda onun xəncərinin kəsər tərəfindən tutub, hey çalışır ki, İmam Hüseyn əleyhissalamı xilas eləsin. İmam Hüseyn əleyhissalamın aldığı yaralar onsuz da onun şəhadətinə bəs eləyəcəkdi. Amma xanım Zeynəb salamullahi əleyhanın qəlbi o mənzərəyə dözmür ki, o məlunun xəncəri o xanımın əlini kəsərək qanını İmam Hüseyn əleyhissalamın qanına qatır. Bunlar Əhl-i-Beyt əleyhissalamın başına gətirilən müsibətlərdir ki, Kərbəlada İmam Hüseyn əleyhissalam olsun, İmam Həsən Müstəbə olsun və digər imamlar. Bütün bu imamların hamısının çəkdiyi müsibətlərin, gördükləri zülmün başında məlunların Əli ibn Əbu Talib olan düşmənçiliyi dayanır. İmam Hüseyn əleyhissalam Kərbəlada soruşanda ki, nə üçün məni öldürürsünüz? Bilmirsiniz ki, mən Peyğəmbərin balasıyam, bilmirsiniz Xədicə-i Kubranın nəvəsiyəm, bilmirsiniz Fatimə-i Zəhra mənim anamdır, Əli-i Mürtəza mənim atamdır, Həsən mənim qardaşımdır. Dedilər, bilirik, susuz dodaqlarınla burada can verməyənə qədər səndən əl çəkməyəcəyik. Dedi, məni niyə öldürmək istəyirsiniz? Dedilər, atan Əliyə olan qəzəbinizə görə. Həzrət Əmir-əl-Müminin əleyhissalamın məhəbbəti hər kəsə nəsib olacaq bir şey deyil. Həmd olsun Allaha ki, bu günləri bizləri Əli ibn Əbu Talibin şəhadətində qapısında cəmliyib bu həzrətə əza tutanlardan qərar verir. Ələ lənətullah qovməz zalimin.